zaman istehsalı olan Yavrexan'ı apteklerden həkim resepti olmadan elde edebilirsiniz. Hoş gördük sizleri, hörmətli tamaşaçılarımız, dəyərli Lider televiziyasının izləyiciləri. Siz Alman istehsalı olan Neyraxan tabletlərinin sponsorluğu ilə konsiliyum verilişinə baxırsınız. Hörmətli tamaşaçılarımız, verilişə başlamamışdan öncə mən istəyərdim Neyraxan tabletləri haqqında sizə bir informasiya verim. Belə, siz Neyraxan tabletlərinin qutusunu əlimdə görürsünüz məndə. Əsəb, stres, gərginlik və yuxusuzluqdan əziyyət çəkirsinizsə, ən yaxın dostunuz Neyraxandır. Neyraxanın tərkibində heç bir kimyəvi qatqı yoxdur. Tamamilə bioloji elementlərdən istehsal olunmuşdur və insan orqanizminə heç bir zərəri yoxdur. Yəni, uzun müddətli istifadə edərkən orqanizmdə nə öyrəşmə halı törədir, nə də asıllıq, yəni süslük vəziyyəti yaradır. Apteklərdən isə reseptsiz şəkildə əldə etmək mümkündür. Hər kəs, uşaqlar, yəni gənclər, abituriyentlər, universitetdə oxuyan tələbələrimiz, imtahan ərəfəsində olan tələbələrimiz, hamilə xanımlar və süd verən anaların istifadəsində heç bir əks göstəriş yoxdur. Belə, biz sosial şəbəkələrimizdə olan səhifəmizdən, istər Facebook-dan, istərsə də Instagram-dan bugün məlumat vermişdik ki, xanımlarımız daha diqqətli olsunlar, xanımlarımız bugünkü verilişdə daha həssas olsunlar. Çünki biz onların ən böyük problemləri olan, yəni bugün 21-ci əsrdə həm istər ginekoloji tərəfdən, istərsə də həm endokrinoloji tərəfdən böyük bir problem yaradan yumurtalığın polikistozu sindromundan, yəni yumurtalıq kistalarından söhbət açacağıq. Sözsüz ki, bu dəfə elə toxunacağıq ki, insan orqanizminə zərər vermədən bu problemi necə həll eləmək olar? Sözsüz ki, bioloji tənzimləyici terapiyanın üstünlüklərini müzakirə eləyəcəyik. Və bugünkü qonağımız bioloji təbabət klinikasının aparıcı ginekoloqu Gülnar xanım İbrahimovadır. Doktor, xoş gəlmisiniz. Elə bu mövzunu müzakirə eləməkdə istəyimiz, məqsədimiz də odur ki, çox insanlar əziyyət çəkirlər. Yumurtalıq polikistozunun sindromundan getdikcə yaş cavanlaşır. Gənclərdə, hətta belə deyərdim, məktəblilərdə belə artıq bu yaranmağa başlayır. Nədir bu xəstəlik? Bunun yaratdığı fəsadlar nə ola bilər? Biraz ümumilikdə yumurtalıq polikistozu haqqında informasiya verək, insanlarımız bunu bilsinlər, ondan sonra bunun törətdiyi fəsadlar, diaqnostikası və bioloji tənzimləyici terapiya ilə necə qarşısını almaq olar, o haqqda söhbət açarıq. Yumurtalıqların polikistoz sindromu çox düz vurguladınız, həddindən artıq çox yayılmışdır. Burada əsasən yumurtalıqların funksiyası pozulur, onların struktur və funksiyası pozulur. Bunun nəticəsində də qadınları ən çox narahat edən menstruasiya sikli pozulur. Eyni zamanda sonsuzluq baş verir. Yumurtalıqların funksiyası, bilirik ki, normada yumurtalıqlardan hər hansı birində ayda bir dəfə ovulyasiya prosesi baş verir. Yəni ya sağ ya sol yumurtalıqda dominant follikul yaranır. Dominant ölçüyə çatdıqda isə yumurtlama prosesi baş verir və bu prosesdən sonra hamiləlik baş tuta bilər. Yumurtalıqların polikistoz sindromunda ən əsas birinci növbədə ovulyasiya prosesi pozulur. Yəni, qadın hamilə qala bilmir. Buyurun. Ola bilər ki, hər ay qadın müntəzəm menstruasiya görər, lakin ovulyasiya pozulmuş olar. Yaxud ola bilər ki, çox gec-gec, nadir menstrual sikllər olar, yaxud çox zəif menstrual sikl olar. Bunlar hamısı yumurtalığın funksiyasının pozulmağını göstərən əlamətlərdəndir. Bu xəstə, bu daha çox özünü qadınlarda girsotizm, yəni tüklənmə, piylənmə, daha çox qarın piylənməsi olur. Qara akantoz, yəni dəri büküklərində tünd ləkələrin əmələ gəlməsi, sonsuzluq kimi eyni zamanda saçın təpə, başın təpə nahiyəsində saç tökülməsi və üst səpkiləri kimi klinik əlamətlərlə özünü biruzə verir. Cavan qadınları, gənc qızlarımızı daha çox həkimə gətirən səbəb onlarda yaranan tüklənmə və üst səpkiləridir. Bəli, elə mən istəyərdim buna toxunaq. Bir çox hallarda dəri həkimləri, yəni dəri zöhrəvi ilə məşğul olan həkimlər bu prosesə istiqamətlənirlər. İstər aknelərin yaranmasında, yəni səpkilərin, sızanaqların yaranmasında, istərsə də gənc qızlarımızda tüklənmə probleminin olması, düşünürlər ki, bu başqa bir prosesdən qaynaqlana bilər. Amma yumurtalıq polikistozu sindromu haqqında elə bir istiqamət verici bir şey bəlirləmirlər. Sizcə bunu, məsələn, insanlar özlərində dəri həkiminə getməmək üçün nələrdən bilə bilərlər ki, bunlarda yumurtalıq polikistozu ola bilər və ginekoloqa getməlidirlər? Ümumiyyətlə, əgər qız özündə
üst sepkilərindən, aknelərdən başqa digər bir əlamətləri də hiss edirsə, məsələn, menstrual siklin pozulması kimi, tüklənmə kimi, onlarda dərinin androgenə həssas hissələri var. Yəni, üst çənədə, qarının axət hissəsində, budların içəri səthində daha çox tüklənmələr yaranır. Yəni, nazik tüklər codlaşır və rəngləri tündləşir. Əgər bu əlamətlərin hər hansı birini hiss edərlərsə, bu onlarda ginekoloji pozğunluğun, hər hansı bir yumurtalıqların pozğunluğunun əlamətləridir. Mütləq olaraq ginekoloqa ilk növbədə müraciət etməlidirlər. Bunun səbəbi araşdırılmalıdır. Ondan sonra ginekoloqla bərabər dəri həkimi, kosmetoloqlar da yardımcı müalicə edə bilərlər. Yəni, burada artıq kosmetoloji yanaşma ikincilidir və sadəcə olaraq köməkçi vasitə kimidir. Burada əsas ginekoloji köməkçidir. Problem. Çünki burada biz androgenə həssas reseptorların həssaslığını daxilən azaltmalıyıq. Xaricdən nə qədər müalicə olunsa da, axı daxildə proses baş verir. Bəli. Daxildəki proses tormozlanmadıqca, xarici müalicənin elə bir effekti olmayacaqdır. Elədir və mən istəyərdim ki, tamaşaçılarımız aktiv olsunlar. 510-38-06 telefonu sizin ixtiyarınızdadır. Bu tipli suallarınız, bu tipli şikayətləriniz varsa sizi dinləməyə hazırıq. Yumurtalıqların polikistozu sindromu bir xəstəlik olaraq tək bir insanın həyatına təsir eləmir. Eyni zamanda bir ailənin həyatına təsir eləyir. Məsələn, gənc qızlarda bu olursa, onun valideynlərini düşündürür, xüsusən anaları düşündürür. Amma vaxtında müdaxilələr etməklə onun qarşısını almaq mümkündür və bu prosesi insan orqanizminə zərər vermədən həyata keçirmək mümkündür. Mən, doktor, sizə sual verəcəm. Ən çox, yəni son zamanlar dediyim kimi gəncləşir. Daha çox hansı yaşlardan etibarən özünü göstərməyə başlayır? Məsələn, ilk menstrual sikl dövründən tutmuşmu və yaxud da hansısa bir bəlli bir yaşı varmı? Adətən elə ilk menstrual sikl dövründən başlayaraq özünü biruzə verir. Gənc qızımız ilk menstruasiya olduqdan sonra növbəti menstruasiya hər ay vaxtında olmur, gecikmələr başlayır. Bu elə özünü göstərir ki, orqanizmada hər hansı bir funksional pozğunluq var. Ola bilər ki, ilk bir il ərzində bilirik ki, yumurtalıqlar hipotalamo-hipofizar sistemlə idarə olunur. İlk bir il ərzində ola bilər ki, bu sistem arasındakı əlaqə tam formalaşmayıb, ondan əlaqədar ola bilər. Lakin bir il keçdikdən sonra bu proses normaya düşmürsə, bu hər hansı bir patologiyadan xəbər verir. Demək, bu problemi yaşayan valideynlərimiz, diqqətli olun, əgər sizin övladlarınızda bir il ərzində belə bir narahatçılıq, yəni tək aylıq menstrual sikl vaxtı-vaxtında olmursa, yəni bir il gözlədikdən sonra daha bunu nələrlə əlaqələndirməyin. Ay havalar soyuqdur, ay havalar isti keçdi, məndə də bir müddət belə olmuşdu. Mütləq diqqətli olmaq, həssas olmaq lazımdır və həkimə getmək burada sizin övladınızın gələcək taleyini həll eləyə biləcək məsələlərdəndir. Bəzən olur ki, qızın 16 yaşı var, hələ menstruasiya görməyib. Ana gözləyir, deyir, olub, məndə də olub, anamda da belə olub. O demək deyil ki, bu ana sağlam olub. Ola bilsin, onda da hər hansı patologiya var, amma heç vaxtında aşkara çıxarda bilməyiblər. İlk menstrual siklin 16 yaşa qədər olmaması o belə hansı bir patologiyadır. Yaxud yumurtalıqların polikistoz sindromu bir müddət gizli gedə bilər, hər hansı bir stresdən sonra ortaya çıxa bilər. Məsələn, qadın ailə qurduqdan sonra, abort olduqdan sonra, yaxud doğuşdan sonra bu proses özünü ortaya biruzə verə bilər. Doktor, istəyərdim bir suala cavab verəsiniz. Məsələn, burada hormonal bir problemin pozulmasından söhbət gedir. Yəni, yumurtalıq öz funksiyasını, fəaliyyətini normal həyata keçirə bilmir. Bu zaman başqa orqan və sistemlərdə nə kimi dəyişikliklər yarana bilir? Çünki tək yumurtalığın işi təkcə reproduktiv həyatı tənzimləmək deyil. Başqa problemlər də yarana bilir. Mən nəyə görə bunu soruşuram? Ola bilir ki, bəzi hallarda istər ultrasəs diaqnostikasında olsun, istərsə də məsələn hormon analizlərində elə də görsənməyə bilər. Amma yanaşıb problemlər məsələn buna istiqamət vermə ehtimalı vardır. Yumurtalıqların ümumiyyətlə orqanizmada belə deyə heç bir orqan təklikdə fəaliyyət göstərmir. Orqanizm vəhdət şəklində fəaliyyət göstərir. Hər hansı bir orqanın funksiyasında az da olsa olan dəyişiklik digər orqanlara əlbəttə öz təsirini büruzə verəcəkdir. Yumurtalıqların polikistoz sindromunda da budur. Məsələn, yumurtalıqların polikistoz sindromunda digər bizim ən çox qorxduğumuz bunun ağırlaşması ikinci tip şəkərli diabetdir. Bu xəstələrdə insulin normadan artıq ifraz olunur.
Bu insulinin normadan artıq ifraz olunma səbəbi bunların da insulinə rezistentliyi olur. Yəni toxumalarda şəkər azlığı olur. Qanda şəkərin kifayət qədər çox olmasına baxmayaraq toxumalara keçə bilmir. Bunun nəticəsində mədəaltı və səddindən çox insulin ifraz edir və qanda hiperinsulinemiya yaranır. Həmin bu hiperinsulinemiya özü androgenlərin miqdarını artırır. Eyni zamanda dəri büküklərində, qoltuq altında, digər büküş boyun nahiyəsində büküş olan yerlərin hər birində qara tünd ləkələr əmələ gətirir. Əgər bu vaxtında qarşısı alınmasa, ikinci tip şəkərli diabetə keçə bilər. Bu qızları necə bilə bilərlər? Analar ki, uşaqlarında ikinci tip şəkərli diabetə meyillik var, yaxud insulinə rezistentlik var. Bunu necə bilərlər? Bu qızlar daha çox yeyirlər. Şirin qidaları daha çox həvəsli olurlar, ac olduqda hirsli olurlar, əsəbi olurlar. Hər hansı bir şokolad yedikdə, yaxud şirin bir qısoq tort yedikdə çox sakitləşirlər, əhval ruhiyyələri düzəlir. Yəni, bunu da bəzən bir çox hallarda nə iləsə obrazlı şəkildə ifadə edirlər, ya şirniyyata meyillilik kimi, məsələn, şokoladı düşünürlər ki, tərkibindəki maddələr onları sakitləşdirir. Amma əslində demək ki, burada məsələ tamam başqa şeydir və tamam başqa istiqamətə yönlənir. Mən istəyərdim ki, məsələn, hirsutizm deyilən bir anlayış var, tüklənmə çoxalması. Bunun mexanizmini biraz izah eləyəsiniz tamaşaçılarımıza ki, birbaşa olaraq yumurtalıq polikistozlarla bağlı bu tüklənmənin mexanizmi nədən ibarət, orada hansı proses baş verir və bu proses necə tənzimlənə bilər. Amma bir telefon zəngimiz var, doktor, o zəngimizə cavab verək, mütləq buna qayıdaq. Alo, hər vaxtınız xeyir olsun, buyurun. Alo. Salam əleyküm, buyurun. Əleyküm salam, eşidirsiniz məni? Bəli, biz sizi eşidirik. Aha, başlayın, narahat edirəm. Buyurun. Mən də məqamında açdım televizoru. Deməli, polikistozla bağlı istəyirəm bir sual verin. Buyurun. Həkimə getmişəm, 20 yaşım var. 7-8 ayda evlənmişik. Həkim deyir ki, polikistozdur. Uziyə düşdüm, uziyə yumurtalığım da ölçüsü 18-40, 18-41. Hə, polikistozu, mən bir dənə sual maraqlandırır. Əməliyyat olunsam, o keçib gedəcək, yəni, rus demişkən, bərk olmacaqmı, necə lazımdır? Sizdə ultrasəs müayənədən əlavə hansısa bir klinik əlamətlə özünü biruzə verirmi? Əlamət, yəni, bu səpkilər deyirdir. Uh-huh. O səpkilər var, üzümdə səpkilər var. Elə o səpkilərdən şübhələnərək mən həkimə getdim. Çəkiniz nə qədərdir? Ayrıca, yaxşı evdə olanda vaxtında olurdum. Sonra ailə qurandan sonra gecikmələrim oldu. 16 gün, 8 gün, 9 gün gecikmələrim oldu. Ona görə də getdim. Yaşınız? Uziyə saldılar. Yaşı 20 xanım, yaşınız çəksin. Neçədir? 20 yaşım var. Çəkiniz bədən kütləsi nə qədərdir? Hə, çəkim... Kök deyiləm, amma həkim mənə dedi ki, arıqlamaq lazımdır. Belə kök deyiləm. Mən hesab edirəm, sümüyüm qalındır, piyim yoxdur. Təşəkkür edirik. Hər bir xanım istər yaşında, istər çəkisində biraz tərəddüdlü olur. Bəli, bütün xanımların hamısı olmaq istədikləri kimidirlər. Bu ayrı. Amma doktor, mən siz cavab verməmişdən öncə istəyərdim bir şey deyim. Əməliyyatla hər şeyi həll eləmək mümkündür. Bu məsələni qoyuruq bir kənara. Ayrıca tək ultrasəslə yumurtalıq polikistozu diaqnozunu qoymaq olarmı? Yox. Bundan başlayaq və xanımın sualına gedək. Xanımda ona görə soruşdum, hər hansı bir klinik əlamət varmı? Yumurtalıqların polikistoz sindromu diaqnozunu qoymaq üçün, yəni burada üç böyük bir kriteri vardır. Birinci, menstrual siklin pozulması, yaxud ovulyasiyanın pozulması. İkinci, ultrasəs müayinədə polikistik yumurtalıqlar. Yəni, kistaların görsənməsi. Üçüncü isə kliniki, yaxud laborator olaraq hiperandrogeniyanın əlamətləri. Yəni, kliniki olaraq girsutizmi, piylənməmi, üst səpkilərimi, laborator olaraq da androgenlərin miqdarının qanda artması. Bu üç kriteridən ikisinin olması yumurtalıqların polikistoz sindromu diaqnozunu təsdiqləyir. Elə bu sualdan çıxaraq istəyərdim, qısaca bir müalicə mexanizmindən də deyəsiniz. Biz uzun danışacağıq bioloji tənzimləyici terapiya ilə. Əməliyyatsız bu prosesin qarşısını almaq mümkündürmü? Əməliyyatsız prosesin qarşısını almaq mümkündür xəstə həkimə vaxtında müraciət etdikdə. Əgər ağırlaşmalar baş verməmiş, həkimə müraciət etmişdirsə, prosesi qarşısını almaq mümkündür. Düzdür, yumurtaqların polikistoz sindromu xroniki bir xəstəlikdir. Onun tamamilə müalicəsi yoxdur. Çünki endokrin pozğunluqdur. Əlbəttə, daim nəzarətdə. Daim nəzarət. Sadəcə olaraq, əgər qadında artıq piylənmə yaranmışdırsa, bunu mütləq olaraq həkim düz deyib, birinci növbədə arıqlamalıdır. Bədən çəkisi nizama salınmalıdır. Əgər bədən
seksi nizama salınmamış yumurtalıqların funksiyasını bərpa etmək üçün müalicə tətbiq olunsa, o müalicə effektsiz olacaq. Bəli, bir dənə telefon zəngimiz var, doktor, ona cavab verək. Alo, hər vaxtınız xeyir olsun, buyurun. Alo, salam. Salam, buyurun, biz sizi eşidirik. Sizi narahat edirəm, bağışlayın. Həkimə sualım budur, əmələ həkimi də salamlayıram. Salam. Sualım da həkimə budur ki, mən həkimə getmişdim. Mənə digər klinikaların birində dedilər ki, sözümə görə üzrəkdə maska darlığı var, dedi. Cetsik maskadır, sizin uşaq olma ehtimalınız biraz çətindir. Bir də ki, həkim, sualım, mən öz-özündən kökəlmələr baş verir, qarnımın altından sancılar olur, ürək tələsmələrim, boğulmalarım olur. Bu nədən əmələ gələ bilərmi? Yaşınız neçədir? Yaşınız neçədir, xanım? 25 yaşım var. Ailəlisiniz? Həkim də 50 kilodur, amma ki, kökə. Evli ol, hə, də ailəliyəm, evliyəm. 50 kilogram? 50 kilogram. Təşəkkür edirik sualınıza görə, doktor. Xanımın dediyi əlamətlər tək yumurtaqların polikistoz sindromuna aid deyil. Bunun dediyi təngi nəfəsli ürək döyüntüləri bir çox xəstəliklərin simptomatikasından xəbər verə bilər. Ola bilər ki, hər hansı bir ürək problemi var, ola bilər qalxanvari vəzin funksiyasında pozğunluq var, qalxanvari vəzin hormonların yoxladıbsa, ola bilər triatoksikozu var, o ayrı bir məqam, tək bir şikayətlə diaqnoz qoymaq olmaz. Qarın aşağı hissəsində olan ağrılar isə adətən ginekoloji orqanlarda olan problemlərdən xəbər verə bilər. Ola bilər hər hansı bir iltihabi proses var. Ola bilər yumurtalıqlarında hər hansı birində kistamı var, yaxud hər hansı bir bitişmə prosesi var. Biz onun anamnezini ətraflı olaraq bilmirik. Əməliyyat keçiribmi, hər hansı bir xəstəlik keçiribmi? Yəni, anamnezi ətraflı toplamaqla. Sözsüz bütün diaqnostikaların əsasında anamnezin üstünlüyü durur. Bir dənə telefon zəngimiz var, doktor. Zəngimizə cavab verək. Alo, hər vaxtınız xeyir olsun. Buyurun. Salam. Ilə bağlı gecikmələr olur. Sırf gecikmə və bu kökəlmə verir mənə. Mən necə edə bilərəm ki, yəni o yəni keçən kimi abratmı yenə ağrılıyıram. Onun qarşısını necə almalıdır? Siz menstrual sikl nəzərdə tutursunuz yəqin ki? Yox, ümumiyyətlə. Ümumiyyətlə. Ümumiyyətlə bədən çəkisin artıq bundan şikayətlisiniz? Yəni, o olana yaxın, elə bir kökəlmə verir mənə, olan kimi elə bir dərhal arıqılma gedir. Yaşınız neçədir? Məndə 17. 17. Aydındır. Təşəkkür Xanımda premenstrual sindromundan söhbət gedir. Premenstrual sindromda orada hormonların disbalansı olur. Hormonların disbalansı nəticəsində menstruasiya önü ödem olur. Qarında onun əyəqin nəzərdə tutulur, kökəlirəm. Onun sadəcə olaraq müalicə sxemi vardır. Prostat ətraflı yoxlanmalıdır. Bəzən olur hormonların disbalansı hər hansı bir nevroloji proseslə əlaqədar olur. Müalicəsi yüngüldür, yəni. Yəni, ciddi bir narahatçılıqla verəcək bir şey deyil. Mən bir fikirə, bir daha doğrusu məqama diqqətinizi yetirmək istəyirəm. Xanımlarımız öz şikayətlərini deyərkən çəkinə-çəkinə deyirlər, utana-utana deyirlər və bəzən də obrazlı şəkildə müxtəlif proseslərdə gizlədərək deyirlər. Bəli, bu verilişdir və biz çalışırıq ki, buradan informasiyaları sizə dolğun şəkildə verə bilək. Amma sizin orqanizminizin sağlığı hər şeydən üstündür və siz öz sağlığınız uğrunda heç nədən çəkinmədən, heç nədən qorxmadan mübarizə aparmağı bacarmalısınız. İnandığınız bir şeyi və inandığınız formada həkimin məsləhətlərini mütləq şəkildə həyata keçirməyi tövsiyə edərdik. Mən istəyərdim hiperandrogenizm, yəni polikistozdan yaranan hiperandrogenizm və hirsutizmdən biraz danışasınız. Yəni, biz onu heç açıqlaya bilmədik səbəblərini. Hiperandrogenizm, yəni qanda, elə deyək, tamaşaçılar hamısı başa düşsən, qanda kişi hormonlarının miqdarının artmasıdır. Bu yumurtaqların polikistoz sindromunda dedik ki, folikul yetişib partlaya bilmir. Xırda-xırda kistalar şəklində yumurtalığın periferiyasında toplanır. Həmin bu xırda kistalar şəklində toplanmış folikullar onlardan androgenlərin ifrazı artır. Həmin artmış androgenlərin miqdarının normadan artıq olması da özünü
dediyimiz başka bayağı saydığımız əlamətlerle bir üzə verir. Yəni kişilərə məxsus olur bu həddindən artıq yemək, kişilərə məxsusdur üz nahiyəsində, çənə nahiyəsində tüklənmələr, onlara məxsus olan saçın təpə hissəsinin tökülməsi, yəni onlara məxsus əlamətler qadınlarda da zəif də olsa özünü bir üzə verməyə başlayır. Və uşaqlarda olarsa bu skeletin kişi tipli inkişafına gətirib çıxarda bilərmi? Bu yumurtaqların polikistoz sindromu yeniyetmə dövründən, yəni 14-15 yaşdan başlayır inkişaf, artıq skelet müəyyən qədər formalaşmışdır. O, digər hormonal pozunluqdur. Androgenlərin artmasının səbəbi təkcə yumurtaqların polikistoz sindromu deyil. Eyni zamanda böyrək üstü vəzlərin patologiyasıdır, yaxud mərkəzi mənşəli hipotalam, hipofizar sistemin patologiyası nəticəsində də yarana bilər. Bunun hansı yaşda başlamağından asılıdır. Əgər daha kiçik yaşlarda proses başlayarsa, əlbəttə ki, skeletin formalaşmasına da öz təsirini göstərə bilər. Doktor, istəyərdim bugün diaqnostik kriteriyalar var. Siz üçünü sadaladınız ki, burada həm anovulyasiyanın olması, həm hiperandrogenizm və ultrasəs müayinəsində polikistoz yumurtalığın görsənməsi. Başqa klinik müayinələr, başqa diaqnostik kriteriyalar, istər kliniki görüntülənmələr, istər vizual baxışlar. Bunu bir ümumi şəkildə tamaşaçılarımıza çatdıraq ki, belə bir mövzudur ki, bir çox istiqamətlərdə mən bunu istəyərim deyim. İstər endokrinoloji tərəfindən yanaşmaq mümkündür, istər məsələn həmin aknelərə görə dəri həkimləri tərəfindən yanaşmaq mümkündür. Və bəzən qızlarımız utandığından nə evdə bildirmirlər bu haqda, nə məsələn həkimə getməyə qorxurlar. Ən azından bilsinlər problemlər nədən başlayır və necədir, hansı formadadır. Kimsəyə bildirməsələr belə özləri həkimə gedə bilsinlər. Birinci növbədə mən istəyərəm deyim ki, bütün analar qızları ilə yaxın dost olsunlar. Ana qızı ilə yaxın olarsa, açıq söhbətdə olarsa, onda olan problemlərin hamısını bilər. Siz çox düz dediniz, qızlar çox vaxt problemləri analarından belə gizlədirlər. Problemi nə qədər erkən aşkar olunarsa, nə qədər erkən müalicəyə başlanarsa, effekti bir o qədər yaxşı olar, bir o qədər müsbət olar. Analar fikir versinlər, əgər qızları gec menstruasiya olursa, menstruasiyalar gecikirsə, qızlarda piyilənmə baş verirsə, deməsinlər bu genetikdir. Genetik olaraq çox yer, genetik olaraq atasını oxşayıb kökdür. Bu genetik olan faktorlar var, amma o demək deyil ki, bunda olan hər hansı bir endokrin pozunluğu deyil. Onun qarşısını almaq mümkündür. Çünki piyilənmə özü qadınlarda gələcəkdə müalicə olunmaya bilən sonsuzluğa gətirib çıxarda bilər. Yəni, olur ki, dəfələrlə müalicələr gedir, qadında heç bir effekt alınmır, əməliyyata gətirib çıxardır qadınları. Sonsuzluğa qədər piylənmənin fəsadları ola bilir. Biz polikistozun sonsuzluq üçün yaratdığı fəsadlardan danışacaq, biz polikistozun müalicəsindən danışacaq, biz polikistoza yanaşmadan və bioloji tənzimləyici terapiyanın burada funksiyasından, rolundan danışacaq və bütün bu proseslər insan orqanizminin xeyri üçündür. Bugün əgər biz hansısa bir mövzunu müzakirə ediriksə, bugün hansısa bir xəstəlik haqqında söhbət açırıqsa, istər bunu həkim dünya standartlarının, yəni dünya protokolları olsun, istər Azərbaycan üçün, bizim sözsüz ki, Qafqaz xalqının hirsut rəqəmi biraz yüksəkdir. Yəni bizdə tükləməyə meyillik var. Bu demək deyil ki, bəli. Bu demək deyil ki, bu belə də olmalıdır. Bu haqda hamısını söhbət aparacaq və sözsüz ki, reklamlardan sonra. İndi isə biz qısa reklamlara ayrılacaq, amma ondan öncə istəyərdim, xatırladım ki, həftənin 6-cı günü Bioloji Təbabət Klinikasında Nuridə xanım Məmmədəliyeva məktəbliləri saat 9-dan 2-yə qədər gözlərinin müayinəsini tamamilə pulsuz şəkildə həyata keçirir və bunu da unutmayaq. İndi isə qısa reklam fasiləsindən ayrılaq, reklamlardan qayıtdıqdan dərhal sonra bu haqda söhbətimizi davam etdirəcəyik. Bizi izləməyə davam edin. Stres, qorxu, həyəcan və yuxusuzluqdan əzab çəkirsinizsə, Neorexan qəbul edin. Yalnız Neorexan sağlamlığınıza zərər vermədən, sizə rahatlıq və sakit yuxu bəxş edər. Tez və təbii yolla rahatlığı yenidən əldə edin. Alman istehsalı olan Neorexanı apteklərdən həkim resepti olmadan əldə edə bilərsiniz.
Yox, yox. Elə bilirsiniz məni yemək asan işdi? İstəyirsiniz kəməklə? Bax, biz qonaqların siyahısındayıq. Of, sarı, bu menyudur. Yeni Molfix Comfort Fix. Mayeni dərhal buxdurur. Hətta təzyiq altında mayeni sızdırmır. Yeni Molfix. Bugünün və sabahın sevinci. Uşaqlar, bugün qonağımız Bərna Laçındır. Gəlin, az miqdarda ferinin nə qədər qab yuya biləcəyinə baxaq. Ferinin köpüyü bitmir ki, bitmir. Çünki ferinin hər bir damcısı uzun müddətli təsirə malikdir. Və çoxlu-çoxlu yağlı qab yuyur. Feri sübut elədi ki, o sərfəlidir. Feri o qədər sərfəlidir ki, bitmir ki, bitmir. Mənim gücüm saçlarımdadır. Onlar tökülməməlidir. El Safargin'in gücü L'Oreal Paris'tən. 3 qat təsirli Arginin saç soğanaqlarını qidalandırır. Kökləri möhkəmləndirir, saçları bütün uzunluğu boyu bərpa edir. Saçlar güclü və möhkəm olur. Daha az tökülür. L'Oreal Paris'tən El Safargin'in gücü. Çünki siz buna layiqsiz. Ağla qara paltarların daha effektiv müdafiəsini yalnız ekspertlərə etibar edin. Yeni Rexona Invisible Black Plus White. Sarı ləkələrdən əvvəlki Rexona ilə müqayisədə daha yaxşı qoruyur. Və ağ rəngi ağ, qara rəngi qara saxlamağa kömək edir. Yeni Rexona Invisible Black Plus White. Heç vaxt darda qoymaz. Doğrudan da Snickers'ın ətir hazırlayacağına inandın, sən ki lap acımısan. Snickers, 25 il özünə sadiq. İndi alış-verişin tam zamanıdır. Saliton mağazalarından 5-6 kiloqramlıq paltar yuyan maşınlarını ilkin ödənişsiz, 7-11 kiloqramlıq paltar yuyan maşınlarını 10 aylıq faizsiz kreditlə və ya 15% dəyərində hədiyə seçimi ilə əldə edin. Qab yuyan maşını aldıqda isə Blender və İspaniya istehsalı La Cortava hədiyə. Telefon 180. Saliton mağazalar şəbəkəsi. Təraşı nə ilə istəyirsən et. Əsas odur ki, dəri qıcıqlanmasın. Nivea Men ultra hamar təraş üçün ultra hamar sürüşmə texnologiyası ilə dəri qıcıqlanmasına qarşı həssas dəri üçün təraş geli Nivea Men-dən. Uzanmış tükçükləri bir hərəkətlə kəs. 3 günlük tükçüklərin təraşı üçün yeni gelilə. Nivea Men-dən. Nəmlik, qoxu, ləkələr. Bununla necə mübarizə aparmaq olar? Garnier Müdafiə 5 kompleksli mübarizəni aparan antiperspirant. Sorulan perlit mineralı ilə əminlik və effektivlik. 48 saat. Garnier antiperspirantı ilə yüngüllüyü hiss edin. Təzə güllərin qoxusu və kirşan notları ilə olan Müdafiə 5. Garnier. Ana, olar ağacdakı evcə özüm çıxım? Ata, olar bağca təkərlərsiz sürüm? Bəzən hə demək, elə də asan olmur. Amma bizim dəstəyimiz uşaqları daha əmin edir. Rastişka onların sümüklərini möhkəmləndirir. Çünki o, 2 stəkan süddən daha çox kalsiyuma və həm də D vitaminlə malikdir. Möhkəm sümüklərə və xoşbəxt uşaqlığa hə deyin. Rastişka ilə birgə. Gözəl davamlı rəng və ağ saçın olmaması asan. Garnier Color Naturals saçın boyanması zamanı və boyanmadan sonra qidalandırır. Bu hər şeyi dəyişir. 3 yağ növü saçları sürətlə qidalandırır. Saç uzun müddət parlaq qalır. Saçlar ipək kimidir və heç bir ağ saç. Color Naturals krem boyası. Garnier'dən. Aktivia mənə necə təsir göstərir? Aktivia mənə həzmdə kömək edir. Həyat isti günəş şüaları altında canlandığı kimi, mən də Aktivia sayəsində yenilənirəm. Mən həyata nikbin baxıram, çünki diskomfort hissindən azadam. Günbəgün Aktiri Gularis bifidobakteriyaları ilə Aktivia həzm rahatlığına qulluq edir. Və mən tamamilə yeniləndim. Aktivia, yenilənmək vaxtıdır. Yuyucu toz izləri. Bəzən yuyucu toz parçaya izlər sala bilər, ancaq Los Gel konsentratda bu belə olmur. O, yuyucu tozdan daha tez həll olaraq birbaşa ləkəyə təsir göstərir və düz liflərə qədər təmizləyir. Heç bir iz salmadan. Losq gel, ləkələr sizi dayandırmayacaq.
Niye tuş istifade zamanı hemşe derde iz koyur? Yeni Bourjois Volume Reveal tuşu. Kirpiklerinize hacim verme için yeni hacim ritualı. Büyütücü küzgü ve kirpikler ayıran fırça. İstisnasız olarak her kirpiği boyamak için inanılmaz hacim. Volume Reveal tuşu. Bourjois. Paris. Yeni Molfix Comfort Fix. Mayeni derhal bukturur. Hatta tezik altında mayeni sızdırmır. Yeni Molfix. Bugünün ve sabahın sevinci. İstehsalı olan Nevrexan'ı apteklerden hekim resepti olmadan elde edebilirsiniz. Bir daha hoş gördük sizleri, hörmətli tamaşaçılarımız, əziz izləyicilərimiz. Siz Alman istehsalı olan Nevrexan tabletlərinin sponsorluğu ilə Consilium Plus'a baxırsınız. Bəli, mən istəyərdim verilişə indi qoşulan tamaşaçılarımız üçün Nevrexan tabletlər haqqında qısa informasiya verim. Siz onun qutusunu mənim əlimdə görürsünüz. Əsəbdən, stresdən, gərginlikdən və yuxu pozğunluğundan əziyyət çəkirsinizsə, Nevrexan sizin birinci seçiminizdir və sizin ən yaxın dostunuzdur. Məsələ burasındadır ki, Nevrexanın tərkibində heç bir kimyəvi qatqı yoxdur. Tamamilə bioloji elementlərdən hazır olunmuşdur. Xüsusi texnologiya ilə, Alman texnologiyasından və kliniki tədqiqatlardan keçərək insan orqanizmində əsəbdən, stresdən, gərginlikdən uzaq bir mühit yaradır və yuxunu tənzimləyir. Yəni uzun müddətli istifadəsi yuxululuq halı törətmir və öyrəşmə halı yaratmır. Sadəcə olaraq yuxunu tənzimləyir. Nevrexanı hər kəs istifadə edə bilər. Hamilə xanımlar və süd verən analar. Apteklərdən isə reseptsiz şəkildə əldə edə bilər. Bəli, hörmətli tamaşaçılarımız, yeni qoşulanlarımız üçün bildirmək istəyirəm ki, biz bugün bioloji təbabət klinikasının aparıcı mütəxəssisi Gülnar xanımla birlikdə polikistoz, yumurtalıqların polikistozu sindromunu müzakirə edirdik. Yəni, hansı problemlər var, hansı nəticələrdən doğa bilər, yəni burada ən önəmli diqqət etməli olduğumuz məsələlər hansılardır, klinik əlamətlər hansılardır, bunlar genetikdirmi, yəni insanlarda nəsildən nəslə ötürülürmü, belə olmalıdırmı, yoxsa bu hansısa bir xəstəliyin nəticəsidirmi və diaqnostikasının kriteriyaları, meyarları hansılardır və müalicə prinsipləri necə təşkil olunacaqdır. Məsələ burasındadır ki, yumurtalıqların polikistozu sindromu bir insanın xəstəliyi deyil. Bu, bir ailənin, bir cəmiyyətin, bir sosial mühitin xəstəliyi hesabı oluna bilər. Çünki nəticədə bunun özünün fəsadları nəticəsində qadın orqanizmində istər özünə aid və istərsə də reproduktiv həyatına aid baş verə biləcək dəyişikliklər sözsüz ki, insan orqanizmində və həmin qadın əhatəsində hər hansısa bir psixoloji, sosioloji problemləri yarada bilər. Ona görə xanımlarımız daha diqqətli olsunlar. Biz bugün sizə bu xroniki xəstəliklə necə mübarizə aparmaq lazımdır, onun yollarını göstərəcəyik. Əmin olun, sizin üçün faydalı bir məsləhətlərimiz olacaqdır. Bizim görüntülərimiz də var. İstəyərdik ki, bu görüntülər üzərinə söhbətimizi davam etdirək. Yəni, bu şəkillər üzərində yəni əslində nə tər olur, hansı formalarda var və hətta biz hirsut rəqəmi dedikdə nəyi nəzərdə tuturuq, yəni burada tüklənmənin meyarları nələrdir, harada daha çox tüklənmələr olur, ümumiyyətlə, polikistozla bağlı istər ultrasəs görüntülərində, istərsə də başqa bir proseslərdə bu görüntülərin vizual olaraq sizin də görməyinizi istəyirik və ona görə də verilişin bu hissəsində bu görüntüləri sizə yavaş-yavaş mən təqdim etmək istəyirəm. Eyni zamanda doktorumuzu da dəvət eləyəcəyik ki, bu görüntülər üzərinə öz fikirlərini bildirsin, öz mexanizmlərini həyata keçirsin və əgər mümkündürsə biz görüntülərimizi yavaş-yavaş monitorlarımıza verək və ona baxaq, görək hansı formada nələrlə biz tamaşaçılarımıza bu görüntüləri necə təqdim eləyə biləcəyik bunları. Mümkündürmü görüntüləri vermək? Bəli, məsələn, doktor, siz də zəhmət olmasa mən ekran başına alım. Məsələn, biz burada nə görürük?
Burada tüklənmə, eyni zamanda da səpkilər müşahidə olunur. Təbii ki, bu tüklənmə birdən-birə bu cür kəskin başlamır xəstədə. Əvvəl tək-tək tüklənmə olur. Əgər belə kəskin tüklənmə başlayarsa, bu artıq polikistoz yox. Androgen ifraz edən şişlərdən söhbət gedir. Ola bilər yumurtalıqlarda ya böyrək üstü vəzlərdə androgen ifraz edən şiş yaranıbdır. Bu dərəcədə birdən-birə kəskin tüklənmə yaransın. Bu kəskin yumurtalıqların polikistoz sindromunda bu qədər tüklənmənin yaranması üçün bir neçə il vaxt lazımdır. Demək, birdən-birə yaranmaz bu. Birdən-birə yaranmır. Aha, bunun üçün də yəni bu tüklənməyə qədər mütləq anovulyasiyası olması lazımdır. Bu tüklənməyə qədər bəli, digər kriteriyalar da var. Bəzən olur bu sindromla xəstə müraciət edir. Mən onda sual verəndə sənə narahat edən hər hansı bir tüklər varmı? Cavab belə olur. Adətən 17 yaşında qızlarda. Doktor, tək-tək olur, elə də yox. Çənə nahiyəsində 1-2, əlbəttə polikistoz bu cür başlayır. Birdən-birə tüklənmə ilə başlamır. Hə, demək o 1-2 tük hansısa bir siqnalı bizə verə bilər. Bizim başqa bir görüntümüz varmı? O görüntü üzərinə istiqamətlənək. Məsələn, bu artıq vaxtına qarşısı alınmayan aknelərdə artıq vulqar akne halına keçmişdir. Hı-hı. Bu ən çox qadınları depressiya halına salır. Onlar evdən bayra çıxmaq istəmirlər, heç kimə ünsiyyət etmək istəmirlər, özlərinə qapanırlar. Bilirik ki, hər hansı bir sinir sisteminin bu cür gərginliyi, psixoloji stres digər orqanlara da öz təsirini göstərir. Bununla bərabər digər orqanlarda da pozğunluq yaranır. Doktor, bu mərhələdə bir çox xanımlarımız, ginekoloqları yox, hansısa kremləri məsləhət görürlər, yəni özlərinə üstün bilirlər, hansısa hormonal tərkibli mazlardan, məlhəmlərdən istifadə edirlər, sanki bunu bir dəri xəstəliyi kimi... Yaxud da periodik kosmetologa gedib təmizləyici proseduralar edirlər. Onlar nə verə bilər, nə problemlər yarada bilər bizə? Mən qeyd edim ki, birinci növbədə o təmizləyici proseduralar daxildən əgər bu aknelərin çıxması tormozlanmayıbsa, təmizləyici proseduralar etdikcə təkrar yenə ehtiyac duyurlar. Etdikcə təkrar yenə ehtiyac duyurlar, bu dəridə sağalmayan çapıqların yaranmasına gətirib çıxarda bilər. Həmin o, bu cüzələrdən gec-tez gəlib ginekoloqa çıxırlar. Bundan azad olurlar. Ancaq o çapıqların bərpası bəzən qeyri-mümkün olur. Mən istəyərdim ki, digər bir şəkilimiz, əgər ultrasəs müayinəsi görüntülərimiz olması lazımdır. Məsələn, bax burada... Bu tipik polikistoz şəklidir. Burada dedik bayaq ki, yumurtalıqlarda hər ay normada bir dominant follikul yaranmalıdır və onu partlayır, yumurtlama prosesi olur. İçindən yumurta geri çıxır və o mayalanma qabiliyyətinə malik olur. Polikistoz sindromda isə follikullar müəyyən qədər böyüyür, qalır həmin ölçüdə yaxud geriyə sorulur. Partlama prosesi, ovulyasiya baş vermir və bu şəkildə muncuq kimi mirvari şəklində yumurtalıqların kənarında düzülür və bu özü də bunlar androgen ifraz edir, prosesi get-gedə dərinləşdirirlər. Yəni ultrasəs görüntüsündə bu görüntülərin olması, məsələn, çünki insanlarımız özləri bəzən götürüb baxırlar görüntülərə, ən azından bunun bir informativ xüsusiyyəti bunu var. Bunu adi insanlar da başa düşə bilər. Yumurtalıqdır. Kənarında qara görünən bu həlqələr muncuq şəklində düzülmüş bu həlqələr yetişməmiş, inkişaf etməmiş, ovulyasiya prosesi baş verməmiş follikullardır, xırda kistalar şəklində. Xırda kistalar deyə polikistoz, bax buna görə polikistozdur xəstəliyin adı. Bizim bir görüntümüz vardır, bir şəkilimiz var. Bu şəkil yumurtalıq polikistozu şəklini kliniki simptomlarla birlikdə biraz da orada müəyyən animasiyalar vardır. Əgər mümkündürsə, biz o şəkilimizi tamaşaçılarımıza təqdim edək. Çünki bir neçə formada, məsələn burada. Doktor, burada həm akne, həm artıq çəki, həm qan təzyiqinin yüksəlməsi, stres, depresiya, bu proseslər haqqında məlumat versəniz. Deməli, burada bütün klinik simptomlar hamısı göstərilibdir. Aknelər bayaq dediyimiz üst səpkiləridir. Qadın animasiyada gözdən görünür ki, çox həyəcanlı, çox vahiməlidir. Qadınları depressiya salır. Artıq bədən çəkisi insulinə rezistentlik nəticəsində xəstələrin həddindən artıq qidalanması, maddələr mübadiləsinin pozulmasına gətirib çıxardır və artıq çəkiyə gətirib çıxardır. Qadın depressiyadadır, stresdədir. Qan təzyiqinin artması isə qadın həddindən artıq piylənmə, bu piylənmə öz maddələr mübadiləsini pozur, qarşısı alınmaqdır, ürək damar sistemi xəstəliklərinə gətirib çıxarda bilir və qan təzyiqi də ürək damar sistemi xəstəliklərinin nəticəsində yüksələ bilər. Məsələn, burada görsənir elə irregular periods, yəni... Bəli, hər ay menstruasiyanı, yəni qadın gözləyir, menstruasiyalar olmur. 35 gündən çox gecikmələr artıq oligomenoreya hesab olunur. Bu, yumurtaqların polikistoz sindromunda bəzən 40 günə, 60 günə qədər, bəzən amenoreya şəklində 6 aya qədər menstruasiya olmur. Onlarda bu şəkildə gecikmələr olur.
Yumurtalıqlarda bayaq dedim follikullar yetişib partlaya bilmir, xırda muncuq şəklində düzülür və nəticədə yumurtalıqların həcmi böyüyür və böyümüş yumurtalıqlar qarının aşağı hissəsində küt ağrılara gətirib çıxarda bilər, ağrılı menstruasiyalara gətirib çıxarda bilər. Saçın tökülməsi. Saçı burada bir o qədər aydın göstərilməyib, burada ümumi saç tökülməsi kimi gedir. Bu xəstələrdə daha çox təpə nahiyəsində saçın tökülməsi olur. Və saç tökülməsi mənim bir xəstəm vardı, daji parik taxıb gəlirdi. Saç o dərəcədə tökülmüşdü. Gənclə bir qız idi, hə. Və bir də xanımlarda dəri qırışlarına... Bu xəstələrdə dərilər kobudlaşır, dəri qırışları yaranır. Bəli, vaxtından əvvəl dəri qırışları, xırda qırışlar yaranır. Bu da bir xəstəlik nəticəsində. Bu da üst çənə nahiyəsində tüklənməni göstərən bir şəkildir. Amma əslində fikir versəniz, doktor, bu əlamətlərin hamısını bir yerə toplamaq üçün mütləq bir həkim konsultasiyası etmək lazımdır. Çünki istər qan təzyiqinin yüksəlməsi, istər çəkinin artması, istər stres, depressiya. Məsələn, mənim ən yaralı yerimdən biri qonşuların məsləhət verməsidir. Qonşu qadınların məsləhət verməsidir ki, bu çox hallarda insanı səhv istiqamətə yönləndirir. Məsələn, necə eləmək olar ki, necə eləmək məlum məsələdir. Sözsüz ki, həkimə gəlməsi lazım və kontroldən keçməsi lazım. Bir-birinə həm oxşar, həm də bir-birinə tam fərqli simptom onlar eyni bir xəstəliyi gətirib çıxardır. Burada məsələn yumurtalıq bu bayaq göstərilən şəklin sxem şəklində göstərilməsidir. Mən onu qeyd edim ki, bu əlamətlər tək yumurtalıqların poliksistoz sindromunda deyil. Digər xəstəliklərdə də rast gəlinir. Məsələn, hiperprolaksinemiya da ola bilər, hipotireoz da ola bilər, böyrək üstü vəzlərinin displaziyasında ola bilər. Cushing sindromunda ola bilər. Ona görə bunun dəqiq nə olduğunu ancaq həkim qoya bilər diaqnozunu. Tibb diaqnostikanı həkim apara bilər. Ona görə mütləq olaraq, yəni özləri özlərinə diaqnoz qoyub, mən bu dərmanı içirəm, yaxşı olmuşam, sən də iç, yəni onlara getməsinlər, vəziyyəti ağırlaşdıra bilərlər. Bu vəziyyətdə yanaşma, hormonal müalicə və dəqiq dozalanmanın böyük əhəmiyyəti vardır və çünki hormonların özünün də əlavə təsirləri var. Belə, doktor, istəyirsiniz müalicəsi haqqında əyləşərək söhbət aparaq. Çünki burada biz daha yaxşı bioloji tənzimləyici terapiyanın üstünlüklərini müzakirə edəcəyik. Nədir bu xəstəliklərin, elə mən başlayayım birinci sualı, bu xəstəliklərin müalicəsində prinsip necə həyata keçməlidir? Və burada artıq sonra keçəcəyik bioloji tənzimləyici terapiyaya. Bu xəstəliklərin müalicəsi xəstənin şikayətindən, yaşından, həkimdən nə istədiyindən, yəni şikayət edildikdə onu nəzərdə tutur, yaşından və eyni zamanda bədən çəkisindən asılıdır. Əgər qadın artıq bədən çəkisi ilə həkimə müraciət etmişdirsə, birinci etap mütləq olaraq onun bədən çəkisini normallaşdırmaqdır. Təbii ki, heç bir qadın artıq bədən çəkisi almaq istəməz, amma bunun müalicəsiz, dərmansız etmək mümkün deyil. Həkimin təyin etdiyi dərmanla bərabər ona qida rejimdə təyin olunur, eyni zamanda həyat tərzi də dəyişdirilir. Yəni idmanlama məşğul olmaq, yeməkdən əvvəl sonra, neçə saat əvvəl sonra aktiv yürüşlə məşğul olmaq, yəni bu bədən çəkisini normaya sala bilər. Demək, burada əsas məsələ bədən çəkisinin normaya salınmasından sonra ümumilikdə müalicə planının həyata keçirilməsi. Bədən çəkisinin normaya salınmasından sonra xəstənin şikayətinə nasıldır müalicə sxemi? Əgər yeni yetmə yaş dövründə, 18 yaxud 19 yaş dövründə gənc qız bizə müraciət etmişdirsə, hələ ailə qurmamışdırsa, bunun əsas istəyi aknelərdən, yəni üst səpkilərindən və girsutizmdən, tüklənmədən azad olmaqdır. Bunun müalicə sxemi tamam fərqlidir. Yaxud bizə artıq 3 ildə, 4 ildə ailə qurmuş qadın müraciət etmişdirsə, sonsuzluqla müraciət etmişdirsə, bir də qeyd edim, yumurtaqları poliksistoz sindromunda nadir də olsa hamilə qalmaq mümkündür öz başına. Lakin bunlarda hamiləlik düşüklə nəticələnir. Hamiləliyi axıra çatdırmaq mümkün olmur. Yəni, bu yaşda qadın müraciət etmişdirsə, bunun əsas istəyi hamilə qalmaqdır. Təbii ki, bilirik, hamiləliyi qalması üçün sonsuzluğun müalicə sxemi tamam fərqlidir. Bəli. Tamam başqa cür yanaşılır qadına. Yaxud da artıq övladı da var, 35 yaşında bir qadındır, müraciət edir. Bunda artıq piyləmə var, ikinci tip şəkərli diabetə demək olar ki, astanasında da artıq, meyilli həddinə artıq güclüdür. Burada müalicə sxemi fərqli olur. Hər halda, hər bir halda qadına mütləq olaraq ilkin etapda 5-6 ay baxır, müalicəyə olan cavab reaksiyasına asılıdır, müalicə aparılır. Artıq çox gecikmiş mərhələdirsə, bu halda müalicəyə heç bir reaksiya vermirsə, əməliyyata əl atırıq. Onu da qeyd edim ki, əməliyyat çox vaxtda sonsuzluqla əlaqədar olaraq aparılır. Laparoskopik əməliyyat aparılır. Təəssüf hissi ilə qeyd edim ki,
bu bizim acı da olsa həqiqətdir, rayonlarda yumurtalıqların polikistoz sindromuna görə müraciət edən qadınlara laparoskopiya əvəzinə bəzən çox uzun illər əvvəl istifadə olunmuş yumurtalıqların pazvarı reziksiyası, laparotomiya aparılır. Laparotomiya özündən sonra qarın boşluğunda bitişmələr yaradır, boru kesizməzliyinə gətirib çıxarda bilər və ikinci növbəti sonsuzluğun digər bir mexaniki səbəbini də ortaya qoymuş olur. Bitişməni tamaşaçılarımızın dilinə bir spayka kimi deyək ki, onlar daha çox elə bilirlər. Çox böyük fəsadlar verilir. Sözsüz ki, bir çox hallarda bizim nə təəssüf ki, eləyə biləcəyimiz bir durumlar yoxdur. Bir protokol olması lazımdır. Bu protokol üzərində hər kəsin müalicə sxemini, cərrahi müalicə sxemini tərtib etməsi lazımdır. Amma biz bugün bioloji tənzimləyici terapiyanın yumurtalıqların polikistozu sindromunda xroniki xəstəlik kimi bir yanaşma tərzi mütləq ki vardır. Burada nələrə, yəni hansı prosedurlara, hansı müddətdən bir müalicəyə, müddətinə, bəli, nə üstünlükləri var? Necə kömək eləyə bilər bugün bioloji tənzimləyici terapiya bu patologiyada? Bioloji tənzimləyici terapiyanın birinci üstünlüyü ondan ibarətdir ki, bu dərmanlar orqanizmə tamamilə ziyansız dərmanlardır. Yəni, xəstə heç bir qorxu hissi yaşamadan, ay mənim qara ciyərmə mənfi təsir eləyər, böyrəyə mənfi təsir eləyər hissi yaşamadan uzun müddət bu dərmanları qəbul edə bilər. Bu dərm və bioloji tənzimləyici tipi terapiyada hər hansı bir orqana deyil. Məsələn, orqanizmada polikistoz, yumurtalıqların polikistoz sindromu bilir ki, endokrin pozğunluqdur. Və bunun nəticəsi, buna görə də bioloji təbiyyətdə ümumi orqanizmin endokrin funksiyasını bərpa edəcək preparatlar mövcuddur. Yəni, biz əsas akademik təbiyyətdən istifadə etdiyimiz dərmanlarla bərabər bioloji preparatlardan da istifadə etməklə xəstəliyin remissiya dövrünü, yəni xəstəni ömür boyu müalicəyə götürə bilmərik ki, bu dərmanları verməklə remissiya dövrünü uzadırıq. Və eyni zamanda da digər dərmanların orqanizmə edəcəyi mənfi təsirləri bioloji təbabətlə aradan qaldıra bilirik. Məsələn, bilirik, istənilən kimyəvi dərman bir yerə xeyirdirsə, digər yerə də mənfi təsirləri vardır. Və bu qara ciyərlərə, böyrəklərə bu mənfi təsirlər yaranmasın deyə əlavə olaraq bioloji təbabətdə istifadə etdiyimiz antiqamatoksikoloji preparatlardan istifadə edirik. Sözsüz ki, bu müalicə bugün yumurtalıqların polikistozu sindromunun yəni orqanizm tərəfindən özünün bu öz müdafiə qüvvələri hesabına, öz imkanları hesabına həll eləməsinə gətirib çıxarda bilər. Bir sual verim. Çox tamaşaçılarımızı da düşündürəm ki, bu sual maraqlandıracaqdır. Yumurtalıqların polikistozu sindromunda siz vurğuladınız, hamilə qalmaq mümkündür. Yəni spontan hamiləliklər ola bilər və amma bu düşüklərlə nəticələnir. Bəzən cərrahi əməliyyatsız müalicə ala-ala hamilə qalmaq mümkündürmü? Əlbəttə, qadın erkən yaşda ailə qurarsa, yəni bu polikistoz sindromu daha dərinləşməmiş, yəni bu xırda polikistozların sayı daha da artmamış, sklerokistoza keçməmiş ailə qurarsa, öz başına hamilə qalmaq mümkündür və bədən çəkisi normaldırsa. Lakin, yəni bunların hamısı olmağına baxmayaraq, orqanizmada hormonal bir pozğunluq olduğuna görə hamiləliyi başa çatdırmaq problemi olur bunlarda. Ona görə də mütləq olaraq bu xəstələr ciddi nəzarətdə olmalıdır bunların hamiləlikləri, əlavə kənardan hormonal preparatların köməyi ilə bu hamiləliyi başa çatdırmaq mümkün olur. Amma həkimin kontrolü altında. Mütləq olaraq kontrolü altında. Bir də bir sual verim. Bugün Azərbaycan tamaşaçısı, Azərbaycan xalqı, Azərbaycan xanımı biraz öz sağlığına diqqət eləməyi 3-cü, 4-cü, 5-ci plana çəkir. Ailəmin rifahı normal olsun, övladlarımı yerbəyer eləyim, sonra öz sağlığıma baxaram. Nə bilim, oğlumu evləndirim, qızımı gəlin köçürdüm. Bu kimi sosial faktorlar bir Azərbaycan anasının əgər belə bir xəstəliyi varsa günü-gündən müalicəsini uzadır. İstəyərdim siz vurğulayasınız ki, yumurtalıqların polikistozu sindromu müalicə olmazsa nələrə gətirib çıxarda bilər? Yumurtalığın polikistoz sindromu müalicə olmazsa, bayaq vurğuladığım kimi, ikinci tip şəkərli diabetə gətirib çıxarda bilər. 40-45 yaşdan sonra bu qadınlar şəkər xəstəliyinə tutula bilər. İkinci olaraq ürək damar sistemi pozğunluğuna gətirib çıxarda bilər. Çox hallarda piylənmə buna səbəb olur.
Bundan əlavə ən çox qorxduğumuz bədxasiyyəli xəstəlikdir. Bu da endometriyanın xərçəngi yarana bilir bunlarda, əgər qarşısı alınmazsa. Niyə? Çünki bunlarda uzun müddət olaraq hormonların təsiri altında olur endometriyanın desidual qatı. Yəni, hər ay menstrual sikl baş vermədiyinə görə desidual qatı soyula bilmir və uzun müddət progesteronun təsiri altında qalır, estrogenin təsiri altında qalır və orada hiperplaziya gedir. Həmin bu hiperplaziyalar, bir orqanizmada artan hər şeydən qorxuruq. Bu da hiperplaziyada atipik hiperplaziya keçə bilər, endometriya xərçəngi gətirir. Elədir, doktor, bir telefon zəngi istəyirəm cavablandıraq. Çünki düşünürəm ki, bəzi hallarda tamaşaçının özünün verdiyi informasiya, yəni həm əlamət olaraq, həm yəni, bu bir növ digər tamaşaçılarımız üçün də bir, belə deyim, göstərmək üçündür ki, baxın, görün, insanlar necədirlər, hansı proseslərdə nə çətinliklər var. Belə, alo, hər vaxtınız xeyir olsun, buyurun. Alo. Salam, həkim. Əleyküm, salam, buyurun. Həkim, mən qızım 8 aydır, ailə həyatı qurub, 23 yaşı var, hamilə qalmır, yəni. Həkimə gedib, həkim onda follikul problemi olduğunu deyir. Yəni, bu ciddi bir fəsad törədə bilərmi? Yəni, yüngül malicədirmi? Mən çox narahatam. Ailə qurana qədər onun digər bir şikayətləri var idi mi? Bayaq saydığım. Gecikmələr olurdu, menstruasiya pozğunluğu olurdu. Başqa digər problem, piylənmə, üst səpkiləri, girsutizm kimi bir əlamətlər var mı? Yox, yox, elə səpkilər yox idi. Aydındır. Birinci, onu qeyd edim ki, bizim xanımların birinci bəlası nədir? Bizim qadınlarda daha çox psixoloji sonsuzluq rast gəlinir. İlk 12 ayda, əgər qadını gəlinin orqanizmasında hər şey normaldırsa, çox xahiş edirəm, ilk 12 ayda onları narahat etməsinlər. Sonsuzluq ilk 12 ayda, yəni bir il ərzində hamiləlik baş tutmazsa sonsuzluq adlanılır. Təsadüf deyil ki, qadın gəlinin başı nəyəsə başqa bir hadisə olur, ona qarışır, həmin ayda hamilə qalır. Bu, psixoloji sonsuzluğun göstəricilərindən biridir. Yox, bu söhbət bu qızımızdan gedirsə, 8 aydır, bunda menstrual pozğunluqlar olub. Belə olduğu halda nikahdan əvvəl hətta həkimə müraciət olunmalı idi. Follikul problemi var deyibsə, çox güman ki, ovulyasiya prosesi baş vermir. Əgər onda digər problemlər yoxdursa, piylənmə, girsutizm, aknelər, digər problemlər yoxdursa, prosesin bir o qədər dərin olmadığından xəbər verir. Müalicə ilə inşallah müsbət nəticə alarlar. Amma yenə də məsləhət görürsünüz ki, bu bir il ərzində 8 aydır. Yəni, biraz... Əgər ciddi bir patologiya hiss etmirlərsə, düzdür, əgər görürlərsə ki, menstrual sikli heç vaxt normal deyil, bu 3 aydan bir olur, 60 gündən bir olur yaxud, bu uji patalı burada bir il gözləmək mənası yoxdur. Sadəcə vaxt itirərik. Sadəcə vaxt itirmək olar, proses daha da dərinləşir. Yox, əgər görürlər ki, hər şey normal baş verir, o halda bir il toxunmasınlar. Bir də qız analarına mütləq ailə qurmamışdan öz qızınızı heç olmasa bir dəfə ginekologa görsətsinlər, mütləq olaraq. Yəni, ən azından ultrasəs müayinədən keçirsinlər, ən azından qalxan varifəzin funksiyasını yoxlasınlar. Yəni, tam sağlam hesab etdikləri halda bunları etsinlər. Yəni, bir patologiya görmürlərsə, ürəklərə rahat otursunlar. Və bu, eyni zamanda profilaktikada, eyni zamanda gələcəkdə qurulacaq bir ailənin sağlam təməllər üzərində qurulmasıdır. Yeri gəlmişkən bir şey tamaşaçılarımıza xatırladım. Bugün bioloji təbabət klinikasında bir genetik laboratoriya fəaliyyət göstərir. Afgen, İzmirdə Ege Universitetinin genetika professoru Afiq Bərdəlinin rəhbərliyi altında həmin laboratoriya bugün Avropa standartlarına uyğun, Almanya texnologiyalarına uyğun bütün növ genetik analizlərin həyata keçirilməsindən məşğuldur. Yəni, bu xidməti göstərir. İstər sonsuzluq problemləri, biz bu haqda söhbət açırdıq, istər perinatal patologiyalar, yəni doğulmamışdan öncəki patologiyalar, xromosom xəstəlikləri, qan xəstəlikləri, hemofiliya, talasemiya, uraqvari hüceyrə anemiyası, revmatik xəstəliklərin genetik səviyyədə diagnostikası və bütün genetik analizlərlə bağlı nə mümkündürsə bugün Azərbaycanda vardır və bu Afgen laboratoriyasındadır. Bəli, sizi bir çox hallarda deyə bilərlər ki, biz sizin analizlərinizi Almaniyaya göndəririk, Türkiyəyə göndəririk, ya Rusiyaya və yaxud da başqa digər xarici ölkəyə göndəririk. Bu, mümkün variantdır. Amma bugün həmin texnologiyalar, həmin ölkələrin sizə verə biləcəyi cavablar Azərbaycanda da reallaşır və bu, bioloji təbabətdə Afgen laboratoriyasının mütəxəssisləri tərəfindən həyata keçir. Bu imkanı dəyərləndirin. Bir də əziz valideynlərimiz, Bakıda və Sumqayıtda yaşayanlar,
və hətta Bakıya və Sumqayıta gəlmə imkanları olanlar. Həftənin 6-cı günü Bakı şəhərində, yəni həftənin 6-cı günləri iyun ayının 15-nə qədər, yəni bir ay müddətində saat 9-dan 2-yə qədər həkim oftalmoloq Nuridə xanım Məmmədəliyeva sizin uşaqlarınızın, məktəblilərinizin gözlərinin müayinəsini həyata keçirəcəkdir. Və eyni zamanda Sumqayıtda həftənin bütün iş günlərində Bahar xanım, oftalmoloqumuz məktəbli şagirdlər üçün bu prosesləri həyata keçirəcəkdir. Doktor, mən sizə təşəkkür eləmək istəyirəm sonda. Bu imkanları, yəni bu marifləndirici cümlələri, marifləndirici prosesi dediyinizə görə kifayət qədər əminəm ki, xanımlar özlərində həm güc tapacaqlar, həm də nədir problemləri onu gördülər və bunu atasına oxşuyur, nəslimizdə var kimi dəyərləndirməyib, ən azından özlərində bir təpər güc sapıb kontrolə gələcəklər dəqiqləşdirmək üçün. Və sizə işlərinizdə uğurlar arzulayırıq ki, inşallah bu xəstələrinizin sayı getdikcə azalar. Hörmətli tamaşaçılarımız, biz sizlə həftənin 3-cü günü saat 16:00-da görüşmək ümidi ilə sağollaşırıq. Bizi gözləyin, mütləq gələcəyik sizə fayda vermək üçün. Sağ olun, sağlam olun. Stres, qorxu, həyəcan və yuxusuzluqdan əzab çəkirsinizsə, Neurexan qəbul edin. Yalnız Neurexan sağlamlığınıza zərər vermədən, sizə rahatlıq və sakit yuxu bəxş edər. Tez və təbii yolla rahatlığı yenidən əldə edin. Alman istehsalı olan Neurexanı apteklərdən həkim resepti olmadan əldə edə bilərsiniz.